Oldum. Qarşılıqlı Allah əziz sənin qardaşım. canın sağ eləsin. Qonağım olursan da dəvət eləyirəm. İnşallah İnşallah. mütləq gələcəm. Elimizə, obamıza salam söyləyim. Sizin cəmaatınıza çox böyük hörmətim var. Çox böyük hörmətim Mən də var. Tovuz cəmaatına böyük Siz hörmətim mən var. Deməli bizim o vaxtki yaratdığımız batalyonda gedib siz xidmət göstərmisiniz Tovuzda. 8-12-də. Deməli mənim qardaşımsan. Hə, çox sağ ol. Polad Həşimov da bizim Tovuzda şəhid olub. Allah rəhmət General, eləsin. Allah qəni qəni Qürurumuzdur. rəhmət. Hə. Yəni deməsin generalımız da orada şəhid olub. Tovuz torpağı müqəddəs torpaqdır. Alınmaz Bəli. qaladır. Hə, biz Bütün orada- bölgəmiz bizim üçün əziz, şirindir. Tövb Bütündür. vətən mənim Bəli, vətənim, bəli, bəli. Tövb vətənimə qurban olum. Bəli, bəli, elədir. Mən çox şad oldum. Həm alicənablığınla, həm idmanla da məşğul olursan. Maşallah. Maşallah, əhsən sənə. Hə. Hə, yəni mən bu yaşımda idmanı buraxmıram. Yəni yenə lazım olsa biz vətənimiz uğrunda hazırıq hər zaman. Qolumuzun gücündən, ziya zəkamızla, şuurumuzla. Evet. Sizə öz təşəkkürümü bildirəm Qabil bəy. Çox sağ olun. Gəldiniz çox sağ məni olun, var axtardınız, olasınız. yad elədiniz. Çox sağ olun. Sizin Çox gözəl qəşəng. şeirləriniz də var. Bayaq dediyim bir dənə yaxşı şeir demək istəyirəm. Hansı Heç şeir? vaxt unutmuram ki, o ruha bağlı olan bir şeirdir. Nihal Atsızın qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də yıldızlar kimi parlayıb sönməkdir. Onun üçün ölümə bir atılış gərəkdir, atıldıqdan sonra bir daha dönməməkdir. Sızlasa da gönüllər düşənlərin yasından, qoşar addım getməli onların arxasından. Qəhrəmanlıq içərək acı ölüm tasından irəliyə atılmaq və sonra dönməməkdir. Super. Qəhrəmanlıq nə yalnız bir yüksəliş deməkdir, nə də günəş kimi parlayıb sönməkdir. Bunun üçün ölümə bir atılış gərəkdir. Atıldıqdan sonra bir daha dönməməkdir. Mənə bayaqları dediniz ki, Tovuzda xidmət göstərmisiniz, Tovuz torpağında. Ona görə qəhrəmanlıqla bağlı bir dənə bir iki bənd xatirimə gəldi. Siz mənim qəhrəman qardaşımsınız, qəhrəman Çox sağ torpaqda. olun. Sizin eliniz, obanız elə qəhrəman yurtlardır. Orada da qəhrəmanlarımız çoxdur. Bütöv Azərbaycana qurban olum. Allah razı olsun gəldiniz məni yad elədiniz bu yaşımda. Cavanlaşdım, gəlişinizdən yenidən gücləndim. Bəli, bəli. Çox təşəkkür edirəm. Sağ olun. Bizim borcumuzdur. Təşəkkür Çox sağ edirəm, olun, çox var sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.